Vətəndaşlara laçına, fərdi avtomobilləri ilə səfər etmələrinə icazə verildi. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və Dövlət Turizm Agentliyi birgə məlumat yayıb. Məlumatda bildirilir ki, Böyük Qayıdış proqramının tərkib hissəsi olaraq Azərbaycan vətəndaşlarının işğaldan azad edilmiş ərazilərə səfərlərinin istiqamətləri genişləndirilir. 27 apreldən etibarən vətəndaşlar fərdi minik avtomobilləri ilə Şuşa şəhəri və Suqovşan qəsəbəsi ilə bərabər Laçı şəhərinə də səfər edə biləcəklər. Vətəndaşlar səfər üçün icazəni 26 aprel tarixindən başlayaraq yolumuz Qarabağa portalı üzərindən əldə edə bilərlər. Rəsmiləşdirilən icazələrin etibarlılıq müddəti 2 gün nəzərdə tutulub. Laçı şəhərinə səfər üçün Füzuli rayonunun Alxanlı keçid məntəqəsindən daxil olmaqla Zəfər yolu və Horadiz qəsəbəsindən keçməklə Cəbrayıl Zəngilan Qubatlı Laçın marşrutu ilə mümkün olacaq. Fərdi minik avtomobillərində səfər üçün bir sürücü olmaqla maksimum 9 nəfərə icazə alına bilər. Fərdi minik avtomobilləri dedikdə Azərbaycan avtomobil dövlət nəqliyyat nişanına malik. B kateqoriyasına uyğun nəqliyyat vasitələri nəzərdə tutulur. Fərdi minik avtomobillərini idarə edən şəxslər yolumuz Qarabağa portalı üzərindən səfərlə bağlı qaydalar, mina təhlükəsizliyi barədə maarifləndirici məlumatlarla tanış olmalı, həmçinin bu barədə səfər edən şəxslər məlumatlandırılmalı, mina təhlükəsizliyinə əməl etmək üçün işğaldan azad edilmiş ərazilərə daxil olduqda və müvafiq yoxlanışdan keçdikdən sonra marşrutdan kənara çıxmamalı, yol ayrıcılarında diqqətli olmalı və səfər marşrutu boyunca qaydalara əməl etməlidirlər. Vətəndaşlar səfərdən öncə portalda yerləşdirilmiş mehmanxana və digər yerləşmə məntəqələri ilə əlaqə saxlayıb otaq sifarişlərini həyata keçirə bilərlər deyə bizə məlumatda qeyd olunur.